Sən ki, nə bilim, böyük incəsənət yarat, böyük mədəniyyət yarat, neynə, plan, bəs məkan, xalq olaraq, hani, Rus hərbisinin qabağında heç nəsən, bir gün içində hamısın, dağıdaca pradi getdi. İndi, Azərbaycanda sadəcə olaraq biz neynə bilərik, ya? Bayaq müxalifətdən biz o adamlara, o yeni yaranmış, yaradılmış müxalifətə troll deyirik, ya? Yəni hökumətin öz... bəli, dirijor çubuğu ilə idarə olunan bir müxalifətdir. Bunlarda çox gülünç görünür. Nəyə görə gülünç görünür? Maskaları tez cırılır. Məsələn, rolu yaxşı oynaya bilmir. Yox, rolu nə qədər yaxşı oynasan da mümkün deyil. Çünki qarşıda uzun müddətdir bir hakimiyyət var. Seçki saxtakarlığı, nə bilim, korrupsiya, öz başınalıq, nə bilim, nə siyasi rəqiblərin təqib olunması, nə uzun müddətdir. Sən buna, bu boyda haqsızlığa nətər don geyindirə bilərsən, aciz qalırsan da, yəni buna. Ancaq həqiqətlə getmək olar da bunun üstünə. Ancaq həqiqətlə getmək olar. Sən nətər don geyindirə bilərsən, ona görə də bu yaradılan müxalifət gülünç görünür, gülünç görünür, maska tez cırılır. Hökumət ağıllıdır. Zaten bilir ki, bunların maskası tez cırılır. Bunlar ona birlik lazımdır. Sonra təzə birini atırlar ortaya, bir ildə o gedir. Yəni, siz təsəvvür edin, belə deyim da, İlqar Məmmədovun ətrafına böyük bir ümid yığılır. Ümid, insan inamı yığılır, ümid yığılır, arzu yığılır, xəyal yığılır. İnsanlar inanır İlqara. Birdən tüm ümidləri, arzuları, xəyalları İlqar məhv edir. Və insanlar... Ondan sonra insan siyasətə inanar, yoxsa yox. Və insan siyasətdən iyrənir. İnsan siyasətdən iyrənir, deyir ki, babşı elə bu ölkədə varsa da, yoxsa da İlham Əliyevdir. Bunlardan adam olmaz. Düzdür. İndi İlqar getdi. Sonra Tural Abbasovun ətrafına böyük arzular yığırlar, ümidlər yığırlar, xəyallar yığırlar. Şişirdirlər, birdən Tural da getdi. Nə qədər arzu getdi, nə qədər xəyal getdi, nə qədər ümid getdi, inam getdi, insanlar deyir ki, iyrənir siyasətdən. Deyir, varsa da İlham Əliyevdir, yoxsa da İlham Əliyevdir. Ona görə də. Bu hakimiyyət, yəni bu cəmiyyət, bayaq dedim ya, cəmiyyət, toplum, ondan ancaq oynamağa, potensialı ondan oynamağa imkan verir. Hakimiyyətdə çox ustacasına oynayır insanlarla.